Salam əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağyevin YouTube-da İlqar Unsuz kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni maraqlı videolar çəkərək paylaşıram və ümid edirəm ki, paylaşdığım videoları bəyənirsiniz. Əziz dostlar, bu dəfə sizlərə dünyada və Azərbaycanda ilk dəfə test üsulu ilə biliklərin yoxlanmasını təşkil edən alim haqqında məlumat verməyə çalışacağım. Belə ki, dünyada ilk dəfə test tapşırıqlarını tərtib edən və şagirdlərin, tələbələrin biliklərinin yoxlanmasını bu üsuldan istifadə edən alim Gəncə Dövlət Universitetinin professoru, pedagoji elmlər doktoru Tağı müəllim Tağıyev olmuşdur. Tağı müəllim ilk dəfə 1969-cu ildə, yəni 27 yaşı olan da Ordubad rayonumuz kənd tam orta məktəbində kimya biologiya müəllimi kimi fəaliyyətə başlamış və mütəmadi olaraq Azərbaycanın və Rusiyanın elmi metodik jurnallarında əsərləri ilə, məqalələri ilə çıxış etmişdir. Belə ki, ilk dəfə Tağı müəllim test üsulundan istifadə edərək, yəni testlər tərtib edərək şagirdlərin məktəbdə biliklərinin yoxlanmasını təşkil etmişdir. Və bu keçirdiyi dərsləri də məqalələr şəkilində müxtəlif jurnallarda, o cümlədən Kimya və Biologiyanın Tədrisi jurnalında, Moskvada Ximiya və Şkole jurnallarında dərc etdirilmişdir. Bunu əyani olaraq sizə göstərmək üçün verin, Kimya və Biologiyanın Tədrisi jurnalı, diqqətlə baxın, 4-cü buraxılış 1975-ci ildə dərc olunmuş jurnaldır və bu jurnalda Tağı müəllimin belə bir məqaləsi çap olunub. Tağı Tağıyev, Ordubad rayonumuz kənd orta məktəbin kimya biologiya müəllimi. Kimya dərslərində intensivləşdirməni necə təşkil edirəm və test tapşırıqlarla istifadə etməklə biliklərin yoxlanması. İndi sizə burada mən Tağı müəllimi ilk dəfə dünyada tərtib etdiyi testi göstərəcəm. Şagirdlərə 10 sual verilir və 10 suala 4 cavab var və bu 4 cavabdan biri düzgündür. Suallar cədvəl şəkilində qiymətləndirilir, yəni şagirdlər cədvəli xanaları doldurmaqla, düzgün cavabı tapmaqla xanaları doldururlar. Və yuxarıdan aşağı üstündə 10 sual göstərilir onların nömrələri, yuxarıda isə 1, 2, 3, 4, yəni A, B, C, D şəkilində qiymətləndirilmək, sualların cavablarına işarələnməsi aparılır. Şagirdlər sualların cavablarını, Tağı müəllim yazıb, düzgün hesab etdikləri xanadakı dairəni qaralamaqla göstərirlər. Və o bu üsulun adını kartoska və ya test üsulu təyin etmişdir. Görürsünüz, gördüyünüz kimi, indi isə hal-hazırdakı testlərdə 5 cavab olur və bu 5 cavabdan biri düzdür. Yəni A, B, C, D və Y cavabları. Tağı müəllimi isə 4 cavab qoyub olaraq ilk dəfə testləri təşkil edəndə müəyyənləşdirib. A, B, C, D cavabları. Yəni Y variantı olaraq 5-ci sonradan əlavə olunmuşdur. Və bu ilk dəfə tətbiq olunub, gördüyünüz kimi Tağı müəllim tərəfindən həm Azərbaycanda, həm dünyada ilk dəfə test üsulu icad edilib, yəni bu üsulun icadı Tağı müəllimə məxsusdur. 1975-ci il Kimya və Biologiyanın Tədrisi jurnalında və bundan başqa sonralar yenə Tağı müəllim bu üsulla bir neçə dəfə, məsələn 1985-ci ildə yenə Tağı müəllimin həmin jurnalda məqaləsi çıxır, görürsünüz bu zaman Tağı müəllimin artıq 33 yaşı var. Və bu o vaxtki fotorəsmidir, yəni 1985-ci ilə aid olan yazıda burada da yenə peşəsinin vurğunu haqqında, deməli Ordubad rayon Xalq Maarif Şöbəsinin metod birləşməsinin məsələri üçün oxuyuram, müdürü Novruz Məmmədov tərəfindən məqalə verilir və Tağı müəllimin test üsulu ilə keçirdiyi yoxlama dərsi yüksək qiymətləndirilir ki, bu daha effektivdir və daha sərfəlidir və çox vaxt itkisi getmədən şagirdlərin bilik və bacarıqları yoxlanır. Görürsünüz, jurnalınızı göstərirəm. Kimya və Biologiyanın Tədrisi jurnalı, Azərbaycan Məktəbi jurnalı əlavə olaraq dərc olunmuşdur və 1985-ci ilin 2-ci nömrəsində. Və eyni test üsulu ilə yazdığı məqalələrdən birini də göndərib, deməli, Ximiya və Şkole Moskvada dərc olunan Ximiya və Şkole jurnalında 1986-cı ildə. Bax, görürsünüz. Sayf olaraq bizim müəllimlərdə belə anlayış yaranır ki, test üsulu Azərbaycana 90-cı illərdə gətirilib. Deməli, əksinə, deməli, bu yanlış məlumatdır. Test tapşırıqları ilə biliklərin yoxlanması
ilk dəfə Tağı müəllimə məxsusdur və o bu üsuldan istifadə edərək 1975-ci ildə ilk dəfə istifadə eləyib və məsləhət görüb ki, şagirdlərin bilikləri bu üsulla yoxlanılsın. O zaman Tağı müəllim dediyim kimi 33 yaşında gənc müəllim idi və Ordubad rayon Muz kənd orta məktəbində kimya biologiya müəllimi kimi çalışırdı. Sonralar bu uzun müddət yaddan çıxıb və 90-cı illərdə yenidən aktuallaşıb və başladılar həm Avropa ölkələrində, həm Azərbaycanda biliklərin, deməli, o cümlədən Rusiyada, bax, 86-cı ildə Ximiya və Şikoli jurnalında da yenə Tağı müəllim test üsulü ilə biliklərin yoxlanmasına çox sərfəli, səmərəli hesab edir və özü tətbiq edir. Bununla göstərmək istədim ki, doğrudan da ilk dəfə yanlış məlumatdır bizim əksəriyyət müəllimlərdə. Təzədə Azərbaycanda ilk dəfə test üsulundan istifadəni hal-hazırda Gəncə Dövlət Universitetinin Kimya Biologiya Fakültəsinin Kimya kafedrasında çalışan pedagoji elmlər doktoru professor Tağı müəllim Tağıyev icad etmişdir. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm əziz dostlar. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.